Ermənistanın hakim komandası növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı son günlər ciddi addımlar atmağa hazırlaşır. Kanal 13 reporta istinadən xəbər verir ki, bunu ölkənin Past qəzeti yazıb. Bildirilib ki, son 2 gündə Ermənistanın baş naziri Nikol Paşinyan Hakim Vətəndaş Razılaşması Partiyasının rəhbərliyi, tanınmış ictimai siyasi xadimlər, vilayət başçıları, Yerevan rayonlarının rəhbəri ilə görüş keçirilib. Məlumata görə, onları konkret olaraq Nikol Paşinyanın reytingi maraqlandırır. Görüş iştirakçılarına istənilən hadisəyə o cümlədən növbədən kənar seçkilərə hazır olmaq tapışırığı verilib. Qəzet öz mənbələrinə istinadən yazıb ki, Nikol Paşinyan martın 23-nə dək istifa verəcək. Fövqəladə hal baş verməzsə, o bugün yaxud da sabah istifa verməyə hazırlaşır.